Gününüz uğurlu olsun, dəyərli izləyicilər. Yanıtmac savaşı verilişi ilə qarşınızdayıq. Yanıtmac bildiyimiz kimi Azərbaycan folklorunun ən qədim nümunələrindəndir. Verilişimizin əsas məqsədi şagirdlərin nitq qabiliyyətini daha da artırmaq, onların zehni təfəkkürünü inkişaf etdirməkdir. Bugün burada çox qızğın bir savaş gedəcək. Savaşçılarımız növbəti tura keçmək üçün öz güclərini sınayacaqlar. Ona görə də onları daha çox gözlətmədən savaş meydanına buyurun. Gördüyünüz kimi sağ tərəfimdə Hacı Baba Əliyev adına Quba şəhər 1 saylı tam orta məktəbin savaşçıları və sol tərəfimdə isə Quba şəhər 6 saylı tam orta məktəbin savaşçıları əyləşiblər. Xoş gördük sizləri. Özünüzü tanıtın. Əvvəla hər kəsə salamlayıram. Mən Qurbanov Həyat, Quba şəhər 1 saylı tam orta məktəbin 8 T sinif şagirdiyəm. Siz? Hamıya salamlar. Mən Quba şəhər 6 saylı tam orta məktəbin 7 sinif şagirdim Zəvə Gültəkinəm. Xoş gəlmisiniz bir daha. Oyunun qaydaları ilə sizi daha yaxından tanış edeyim. Diqqət ekrana. Yanıtmac savaşında hər komandada 2 nəfər olmaqla 2 komanda yarışacaq. Oyun 2 turdan ibarətdir. Birinci turda savaşçılar yanıtmac deyəcəklər. Bir komandanın bir savaşçısının dediyi yanıtmacı rəqib komandanın savaşçısı təkrar edəcək. Birinci turun sonunda isə hər iki komandanın savaşçısı yanıtmac savaşının aparıcısının dediyi yanıtmacı təkrar edəcək. Savaşçısı yanıtmacı daha tez və düzgün deyən komanda birinci turun qalibi olur. Qaydalar aydındır. Elə isə savaşımız başlasın. Savaşçılarımızın öz razılığı ilə ilk olaraq yanıltmaca həyat başlayacaq. Həyat yanıltmacın hazırdır? Bəli. Elə isə mən bu saniyə ölçənlə sən dediyin andan etibarən yanıltmacın deyəcəksin. Haqqı haqqı getə, haqqı haqqını haqqını istədi, haqqı haqqını haqqını verməcə, haqqı haqqını haqqdan gəldi. Çox gözəl bir göstəricidir. 2.84 saniyədə sən bu yanıltmacı dedin və düzgün şəkildə bizə çatdırdın. Və sizin bir şansınız da var ki, hər komandanın bir şansı var ki, əgər yanıltmacı başa düşməsinizsə, o yanıltmacı sizə təkrarən deyilmə haqqınız var. Aydındır yanıltmacı dediyi. Biraz yox. Təkrar eləməyə ehtiyac var, bir şansınız var. Asta da təkrar eləyəcəm? Normal şəkildə, çox asta da yox, çox test tempdə də yox. Buyurun. Haqqı haqqıya getə, haqqı haqqına haqqını istədi, haqqı haqqına haqqını verməcə, haqqı haqqına haqqına gəldi. Aydındır? Elə isə başla. Haqqı haqqıya getmiş, haqqı haqqını istəmiş, haqqı haqqını istəmiş, haqqı haqqına haqqına gəlməncə, haqqı haqqına haqqını vermiş. Siz 4.25 saniyədə bu yanıltmacı dediniz. Ürəyinizə heç sıxmayın, daha qabaqda çox yanıltmac deyəcəksiniz və ona görə bir xal Həyat xanıma verilir. Və sizin yanıltmacınız hazırdır. Bəli. Elə isə başla. Bu axşam gələcəksə bayramlaşma, bayramlaşacaq, bayramlaşacaq, bayramlaşmasız bayramlaşacaq. 3.44 saniyədə siz bu yanıltmacı dediniz. Bəli, çox düzgün şəkildə də başa saldınız. Və siz ehtiyac var təkrarlamağa? Yox, yoxdur. Yoxdur. Elə hazırsınız? Elə isə başla. Baxın, gəlmişə bayramlaşma, bayramlaşacaq, bayramlaşacaq, bayramlaşmasacaq. Bir haqqınız var, əgər istəsəz. Tez asla sürmə. Bu axşam gələcək sizə bayramlaşmağa, bayramlaşsa da bayramlaşacaq, bayramlaşmasa da bayramlaşacaq. Hazırsınız? Bu axşam gələcək bayramlaşmağa, bayramlaşsa da bayramlaşacaq, bayramlaşmasa da bayramlaşacaq. Sizdə saniyə 3.81 oldu. Amma yanıltmacı düzgün şəkildə çatdıra bilmədiyiniz üçün xal Gültəkinə verilir. Və Həyat, sənin yeni bir yanıltmacın var. Bəli. Hazırsan? Hə. Elə isə başla. Biz onlara dəs verirək deyək ki, onlar da bizə dəs vermişlər. Biz gedirik onları bir daha dəs verirək ki, onlar bizə dəs verirkən biz onlara dəs verməyə nəymiş görsünlər. 5.6 saniyədə çox gözəldir. Amma siz də bildiniz də yanıltmacı. Elə isə başla. Biz onlara dəs verək deyək ki, onlar bizə dəs verməyək. İndi gedib onlara bir dəs verək ki, biz onlara dəs verək ki, onlar bizə gəlin, biz dəs vermək neymiş görsünlər. Həyat 5.6 saniyədə bu yanıltmacı dedi. Siz isə 5.94 saniyədə yanıltmacı dediniz.
Ona görə həyata bir xal verilir, yanıltmacı o daha düzgün dediyi, daha sürətli dediyi üçün. Sizin yanıltmacınız hazırdır, Gültəkin. Elə isə başla. Geçim görün bir dedi ki, kakö kökü tıkı, dişi kakö kökü tıkı, erkek kakö kökü tıkı, ünlü kökü yaman. Dersi erkek kakö kökü tıkı, dişi kakö kökü tıkı, ünlü kökü yaman. 7.41 saniyədə siz bu yanıltmacı dediniz. Və sən hazırsan həyat. Elə isə başla. Getim gördüm bir dedi ki, kakö kökü tıkı, dişi kakö kökü tıkı, erkek kakö kökü tıkı, ünlü kökü yaman. Dişi kökü yaman. Dersi erkek kakö kökü tıkı, dişi kakö kökü tıkı, ünlü kökü yaman. 8.66 saniyədə və beləliklə xal Gültəkinə verilir. Və siz 2 yanıltmac dediniz, siz 2 yanıltmac dediniz və bərabərə hər 2 yanıltmacda da 2 xalınız olduğu üçün mən 1 yanıltmac deyəcəm və siz bu yanıltmacı daha düzgün və daha dəqiq şəkildə kim mənə çatdırsa, o da bu turun qalibi olur. Hazırsınız? Elə isə yanıltmaca başlayıram. Ali işləməmiş məhkəməyə getmiş. Məhkəmədə məhkəmələşmişlərmi, məhkəmələşməmişlərmi? İlk olaraq hansınız başlamaq istəyirsiniz? Hazırsan? Bəli. Başla. Ali işləməmiş məhkəməyə getmiş. Məhkəmədə məhkəmələşmişlərmi, məhkəmələşməmişlərmi? 3.81 saniyədə siz bu yanıltmacı dediniz. Siz hazırsınız? Elə isə başla. Ali işləməmiş məhkəmələşmişmi, məhkəmələşmişmi? 3.75 saniyədə, amma düzgün şəkildə demədiniz. Ona görə bu turun qalibi olur 6 saylı məktəbin savaşçısı Gültəkin. Onu alqışlayırıq. Savaşımızın birinci turu Quba şəhər 6 saylı məktəbin savaşçısı Gültəkinin qələbəsi ilə başa çatdı. Bir neçə saniyə sonra ikinci turda görüşmək üzrə. İkinci turda da birinci turda olduğu kimi qaydalar eynidir. Əgər ikinci turun sonunda hesab bərabər olarsa, həll edici tur, yəni üçüncü tur keçiriləcək. Birinci turumuz Quba şəhər 6 saylı tam orta məktəbin qələbəsi ilə başa çatdı. Artıq savaşçılarımız savaş meydanında əyləşiblər, ikinci tur başlayır. Özünüzü təqdim edin. Əvvəla hamıya salam. Mən Quba şəhər 1 saylı tam orta məktəbin 8 sinif şagirdi Mahmudlu Nəzrin. Hər kəs salamlar, mən Mirzə və Türkanəm, Quba şəhər 6 saylı tam orta məktəbin 7 sinif şagirdiyəm. Hoş gördük sizləri. Hazırsınız? Elə isə başlayaq. Oyunumuzun qaydalarına görə birinci turda qalib olan komandamız başlayacaq yanıltmaca. Buyurun, siz başlayacaqsınız. Hazırsınız? Bəli. Elə isə başla. Qovmalaşsan da qovmalaşacağım, qovmalaşmasan da qovmalaşacağım. 2.22 saniyədə siz bu yanıltmacı dediniz. Düzgün şəkildə də ifadə etdiniz. Siz aydındır, yanıltmac. Elə isə başla. Qovmalaşsan da qovmalaşacağım, qovmalaşmasan da qovmalaşacağım. 2.19 saniyədə siz bu yanıltmacı dediniz. Siz isə 2.22 saniyədə demişdiniz. Ona görə bir xal sizə gedir. Və sizin yanıltmacınız hazırdır. Elə isə başla. Getim gördüm bir bərdə, bir bərbər, öbür bərbər, bərbər, bərbərdətin. Demir, sən bərbər, bərbər, niyə bərbər, bərbərdətin? Sən dedi, o bərbər, nasıl bərbər, mən bərbər, nasıl bərbər, baxdı, evə bərbərdətin. İndi mən bərbər, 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 bərbərdətin. 8.6 saniyədə siz bu yanıltmacı dediniz. Və siz ehtiyac var təkrarlamağa, yəni bunda xatırladım ki, belə bir qayda da var ki, əgər bir şansınız var, ehtiyac olarsa təkrarlaya bilər yenidən yanıltmacı. Ehtiyac yoxdur. Elə isə başla. Getdim gördüm bir bərdə, bir bərbər, o bir bərbər, bərbər dedin. Sən bərbər, bərbər, niyə bərbər bərbərsə? Dedim, bərbər, tası bərbər, mən bərbər, tası bərbər, vaxtı ilə bərbər, bərbər, mən bərbər, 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 bərbər. 7.50 saniyədə bir xal siz qazandınız və xallar bərabərdir. Hazırsınız? Bəli. Elə isə başla. İç bitir tələdi, bit, iç tələdi, iç, iç. Olar. Yox. Da bir nədə, daha işitdi ki. Başqasını desəm olar. Olar, hansını deyəcəksin, hədi. Hə, ona deyək.
Hazırsınız? Bəli. Elə isə başla. Mollanı əmam eləməlimi, əmam eləməməlimi? Çox gözəl, çox gözəl. Siz bu yantmacı 1.72 saniyədə dediniz, 1 saniyədə yantmac dedi yəni. Sizcə siz deyə bilərsiniz? Çox güman ki, yox. Amma bilmək olmaz. Təkrarlamaya ehtiyac var yoxsa? Elə isə başla. Mollanı əmam eləməlimi, əmam eləməlimi? Yəni sizə göstərəcəm 1.72 saniyədə siz də dediniz. Amma dediniz amma deyə bilmədiniz. Yəni ki, yenə də bir xalı 6 saylı məktəb qazanır. Xal 2 xal sizdə, bir xalı isə 1 saylı məktəbdə. Sizin yansımacınız var? Hə. Hazırsınız? Elə isə başla. Getdim gördüm bir dəzə etik qarşı hesabsız keçib var. Dedim mən yetər qarşı hesabsız keçim. Mən yetər qarşı hesabsız keçim. Mən deyəsən mən yetər qarşı hesabsız keçim. Mən yetər qarşı hesabsız keçim. Yetər qarşı hesabsız. Dedim tez deyəndə hələ çıxır. Amma mən bilirəm. Təpəl pınasını bir açdım. Yəni tez alındı elə çıxır. Amma yavaşdır. Bir dəqiqə burada mən deyirəm son qərarı. Bir də təkrarlayacaqsınız. Çünki daha aydın şəkildə deməlisiniz yanıltmacı. Biraz aydın deyərsiniz və həqiqətən sürətli deyin, aydın deyin, heç reizi sıxmayın, hər şey yaxşıdır. Hazırsan? Başla. Getdim görüm bir dəqiqə etdi qara qaşqa tapasa keç var. Mən yetdi qaşqa tapasa keç. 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 Keçər. Səkil pasıdır. Keçər. 8.71 saniyədə siz bu yanıltmacı dediniz. Sizə ehtiyac var təkrar etməyə. Yəni hazırsınız, hamısına hazırsınız siz. Elə isə başla. Getdim gördüm bir dədə 7 qarış təpə 8 var. Dedim mən 7 qarış təpə 8, mən 7 qarış təpə 8 kimi gördüm mən. Dedim sən 7 qarış təpə 8, mən 7 qarış təpə 8, 7 qarış təpə 8 bastı. 8.53 saniyədə siz bu yanıltmacı dediniz. Və bir xalda siz qazandınız. Yox, 2 dəfə çaşdım mən bir dəfə. Yəni mən bir dəfə çaşdım, o 2 dəfə çaşdım. Yenidən yanıltmacı deyəcək ondan. Başqasını deyək ondan. Aha. Bu yanıltmac mübahisəli olduğu üçün heç bir bizə xal qazandırmır. Yeni bir yanıltmac deyirsiniz. Başqa bir din yanıltmac yoxdur? Var. Yəni, nasıl ala bilərsiniz? Çox yerdən kimsə kömək eləmişdi. Yox, bayaq kömək eləmişdi digər. 6 saylıya da kömək olunmuşdu. Ona görə onlar. Bir onlarda, bir bunlarda. Hazırsınız? Eysə başla. Bir kükür... Dənə çəşdim. Başla. Bu kükürcə qırqabılı, kükürcə qırqabılıymış. 1.3 saniyədə çox gözəl bir şəkildə bu yantmacı dediniz. Ehtiyac var təkrarlamağa. Bilirsiniz? Bəli. Sizin bilmədiyiniz yantmac var yəni? Yoxdur. Hazırsan? Bəli. Eysə başla. Bu kükürcə qırqabılı, kükürcə qırqabılıymış. Tərs nətdir. 1.9 saniyədə onsuz da yəni həm zaman müddətində, həm də tərs demək tərs de, düzgün demədiyinizə görə bir xal bir saylı məktəbin olur. İndi isə mən yanıltmac deyəcəm. Xallar bərabər olduğu üçün iki yanıltmacı siz düzgün dediniz, iki yanıltmacı isə siz düzgün dediniz. Hazırsınız? Elə isə mən yanıltmac deyirəm. Dilim dilim ola sana dilim, dedim dinmə, dilim dedi, dinməz idim, dindirdilər, dindim. Mənə elə gəlir ki, çox aydın bir şəkildə bu yanıltmacı dedim. Hazırsınız? İlk olaraq kimdən başlayayım? Başlayayım. Siz başlayırsınız. Hazırsan?
Başla. Dedim dedim olsa nə idi? Dedim dedim mən. Dedim dedim dinməz idim. Dedilər dedim mən. Məni də artıq dediniz. 2.91 saniyədə siz bu yanıtmacı dediniz. Siz hazırsınız? Ehtiyac varsa təkrarlamalı. Bir də təkrarlayıram iştirakçımız üçün, savaşçımız üçün yanıltmacı bir də təkrarlayıram. Dilim dilim olasa nay dilim, dedim dinmə, dilim dedi, dinməz idim, dindirdilər, dindim. Mən yoxdur sonunda, ola bilər, oldu desin. Dedim dinmə, deyilməmişdi, mən dinməsim olar. Necə? Yəni, qarşı iştirakçı deməmişdi. Yox, mən nə tərzə, yanıltmacı mən nə tərzə sizə çatdırıramsa, siz də mənə o tərzə deməlisiniz. Dilim dilim. Yox. Başla. Dilim dilim olsana dilim. Dedi dinmədi. Belə olduğu halda mən bir şans da. Sizə bir şans da verirəm və hazırsınız? Başla. Dilim dilim olsun, ay dilim. Dedim dinmədin, dedin mən zəmidim, dindirdilər, dindim. Siz 3.78 saniyədə bu yanıltmacı dediniz və xalda 6 saylı məktəbin savaşçısı Türkanəyə gedir və heç üzülməyin. 2 turun da nəticəsinə əsasən bugünkü verilişimizin qalibi Quba şəhər 6 saylı tam orta məktəbinin savaşçıları oldu və onlar növbəti mərhələyə haqq qazandılar. Təbrik edirəm və sizə də uğurlar arzu edirəm növbəti yarışlarda sizinlə görüşmək üzrə. Növbəti savaşlarda sizinlə görüşmək üzrə. Sağ olun, sağlıqla qalın.